Bunlar da bu mehmanın bugün haqqı sayına düşüb. Bir dənə söz deyirəm Ələkbərin payına düşüb. Deyir ki, ad günüm düz məhərrəmlik ayına düşür. Eləsəm o günü yığıncaq ayıb olmaz görəsən. Eləsəm o günü yığıncaq ayıb olmaz görəsən. Təklifim var sənə ortaq ayıb olmaz görəsən. İstəyirsən ayəzi toydan sonra nağara qoyaq. Gəl sənin söhbətüvi ayrı zülmə qərara qoyaq. Gəl gidən həzli yüvi bugün bəlkə kənara qoyaq. Ay sənin həzli yüvi bəlkə həzli kənara qoyaq. Eləsəm mən süzə barmaq ayıb olmaz görəsən. Eləsəm mən süzə barmaq ayıb olmaz görəsən. İstəyirsən eləyim mən özümə tənəşəni. Sən mehmanı sıxkinən Ruslan qaqaş mənəşəni. Eləsəm kəlləm ay Allah ayıb olmaz görəsən. Eləsəm kəlləm ay Allah ayıb olmaz görəsən. Sən əfəs varına bak, bu gecə bir dərsiz biləmiz. Sən Allah sıxanma bak, əli ədmi ağ eləyib. Sən Allah sıxanma bak, laf elə bunlar ağ eləyib. Duya mehmanı durur kəlləm ay Allah eləyib. Ələkbərə bax, durur şəkliyə barmaq eləyir. Çəkərəm mən sənə bir dağ ayıb olmaz görəsən. Çəkərəm mən sənə bir dağ ayıb olmaz görəsən. Sən çalış hər deyilən kəlmələrə qiymət qoy. Dəli şeytan da deyir boynuna dur minnət qoy. Həzi mehman sözümü kəsməyinə hörmət qoy. Durub olsam üzvə ağ ayıb olmaz görəsən. Durub olsam üzvə ağ ayıb olmaz görəsən. Üzünə ağ olarsan görməyərsən şah günüdür. Nə də ki bir insan görməz belə azad günüdür. Biyax mehman elan eləyib sənin ad günüdür. Hədiyə versəm oyuncaq ayıb olmaz görəsən. Hədiyə versəm oyuncaq ayıb olmaz görəsən. Ad günümdə bir qoşulu gindən arzulara. İstəyirsən qoşulum sən qoşulan mövzulara. Hərdən istənib Ruslanı da qaçayan bulara. İşləsən bu dəqə solsaq ayıb olmaz görəsən. İşləsən bu dəqə solsaq ayıb olmaz görəsən. Baxmaram bu Ruslan ay cavandı ya hər kəsdi. Amma sözlə səni Ruslan necə xəncər kəsdi. Sözünü mən kəsmədim bax bu Ələkbər kəsdi. Satsam olmaram bir əxlaq ayıb olmaz görəsən. Satsam olmaram bir əxlaq ayıb olmaz görəsən. Subay oğlansan əgər burda edərsən toyuvi. Mənə sən geç son əgər mən verərəm ad boyuvi. Həzinin fikrinə bax yerə soxum elşən boyuvi. Gecə bulvarda tumansaq ayıb olmaz görəsən. Gecə bulvarda tumansaq ayıb olmaz görəsən. Təklifim var sənə ortaq ayıb olmaz görəsən. Bunlara dəymirəm artıq bunlar ağ eləyir. Boş boğaz tək danışır qəlbimizi dağ eləyir. Bir qədəm elmi yoxdur durub mənə lağ eləyir. Yaranıb dövrana çılpaq ayıb olmaz görəsən. Yaranıb dövrana çılpaq ayıb olmaz görəsən. Bu gözəl meyxananı qırda Ruslan yaradıb. Arifin qadasını alın maraqlı meydan yaradıb. Məni çılpaq həyata xaliqi sübhan yaradıb. Belə etmək ayazıyla ayıb olmaz görəsən. Belə etmək ayazıyla ayıb olmaz görəsən. Bir məsləhət verirəm mən meyşən qardaşıma. Amma ki hörmət eyləmir neysə yaşıma. Deyir ki hərdən birdən tükəkdir zəyən başıma. Deyir ki pulum vardı tükəkdir zəyən başıma. Saxlasam kəsər başda tağ ayıb olmaz görəsən. Saxlasam kəsər başda tağ ayıb olmaz görəsən. Qulara gərək meyxalayla qulaq, qulaq astırasın. Bu gəlşən xəzəri gərək bir dam. Ələkbər ortağını lazım olsa susturum mən bu gecə ortağını. Mənə də Ələkbər deyir uzadıram dırnağını. Mehmana mən atsam zırmaq ayıb olmaz görəsən.
Atacan mehman atırmaq ayıb olmaz. Çoxdur gəlib bu məclisə mənimlə meydana deyən, mikrofonunu götürüb durub mənimlə yan yana deyən, bir dənə toyda olmaz axı ondan meyxana deyən, oturub meyvə muşqulat eyləmək nəsil vaxtıdır. Oturub meyvə muşqulat eyləmək nəsil vaxtıdır. Bizdə gərək meyxanada bu sözləri düz deyək. Var adımız, var sanımız, gəl gecə gündüz deyək. Sən oturub meyvəyi, biz amma ki söz deyək. Siz oturub meyvəyi, bizsə bugün söz deyək. Sən oturub meyvəyi, bizsə bugün söz deyək. Sözlə bugün riskavat eyləmək nəsil vaxtıdır. Sözlə bugün riskavat eyləmək nəsil vaxtıdır. Bunlar Rəşad Dağlı ilə söz nə deyir, xeyr ola. Mən bu zürnə söz deyənin beşini tutum bir kola. Qoy hələ Arif Bıratın toyunu bir verək yola. Bunlara kiçik toy bir sat eyləmək nəsil vaxtıdır. Bunlara kiçik toy bir sat eyləmək nəsil vaxtıdır. Əvaz Bırata çocuqların çatmaz mına fürsəti. Düzdür Rəşad Həcəlişənə eyləyirsən sünnəti. Amma ki sünnətin qalmalıdır o artıq əti. Padarkanı pirnimat eyləmək nəsil vaxtıdır. Padarkanı pirnimat eyləmək nəsil vaxtıdır. Mən elə bir söz demişəm, yaradmışam təntənə. Mənim sözüm ömrü boyu gözlağıdır düşmənə. Gərək həmin padarkanı doğrayım verim sənə. Tam iki nəfərlik salat eyləmək nəsil vaxtıdır. Tam iki nəfərlik salat eyləmək nəsil vaxtıdır. Bu dəqiqə mən Rəşad qaqaş qopardaram mərəkə. Əti sənə yedizdirib həyat basalcıyam ləkə. Bunlar ücə mehman qaqaş danışırlar yekəkə. Həzbıları ispisat eləməyin. Həzbıları ispisat eyləməyi nəsil vaxtıdır. Rəşad, iqid sənsə əgər, səni yıxaram atınla. İqid ehtiyatlı olar, danış ehtiyatınla. Ona da unutmam mənə düzəhti gün salatınla. Özvə prob istimat eyləməyi nəsil vaxtıdır. Özvə prob istimat eyləməyi nəsil vaxtıdır. Elə bir şəlmədiyim qız işlərim meydanı. Sözün xiridarlarına sözlə verim dərman. Orxan, bəlkə gecə götürürüm elşənində mehman. Səhərə qədər qayfabat eyləməyə nəsil vaxtıdır. Səhərə qədər qayfabat eyləməyə nəsil vaxtıdır. Sənin deyəsən əcəlişənə yaman düşüb diqqətün. Ahırı pis olar bu söhbətin, qalar minnətün. Əcəlişənə baxma, əcəlişənə gözlü salma, pis qutarar söhbətün. Naparnik və abnimat eyləməyə nəsil vaxtıdır. Naparnik və abnimat eyləməyə nəsil vaxtıdır. Rəşad, o qədər gözəlsiz ki, baxanda qamaşırsız. Amma bizlərə qarşı hərdən bir necə çaşırsın. Kayfavad etmək üçün siz laf gözəl yaraşırsın. Sizlər ilə addıxat eyləmək nəsil vaxtıdır. Elə siz ilə addıxat eyləmək nəsil vaxtıdır. Söz deyim xiridara mən şeyri şuvar verəcəyəm. Onlara özləri istəyən repertuvar verəcəyəm. Ay mehman, kim ölə qala özüm qərar verəcəyəm. Bıra gəlin, abı sınavat eyləmək nəsil vaxtıdır. Bıra gəlin, abı sınavat eyləmək nəsil vaxtıdır. Bunlar məni ilə gəlib bu yerdən öz yarışırlar. Suallarım bilməyiblər Elşəndən soruşurlar. Çocuqlar da gəlib abı sınavatdan danışırlar. Çocuqları karnavat eyləmək nəsil vaxtıdır. Çocuqları karnavat eyləmək nəsil vaxtıdır. Mən bunları aldatdım, bunlar inandı getdi. Mən deyəsən düşdüm qabağa, bunlar yubandı getdi. Məşədi qızıl nömrə idi, heyf ki yandı getdi. Onu çıxarıb dublikat eyləmək nəsil vaxtıdır. Onu çıxarıb dublikat eyləmək nəsil vaxtıdır. Elə deyəsən parkız qadaş dostların alçalarlar. Çətin xiridarlar sənin söz və çıtma çalarlar. Nömrə itər özmü nömrə yerinə tutub soxarlar. Bu pərvizi kapravat eyləmək nəsil vaxtıdır. Rəşadla deyir o səhv salın vaxtını. Mən bu dəqi başa salaram Əhmədli bədbəxtını. 5 il əlimizdə saxladız meyxananın taxtını. Cavan nəslə ızdavat eyləməyə nəsil vaxtıdır. Cavan nəslə ızdavat eyləməyə nəsil vaxtıdır. Sən elə bilmə biz bu yerdə səhərə qədər qalcıyıq. Meyxana ilə söz deyib bu söz ilə uzacıyıq. Bir illik taxtıq vermişik amma bu gecə alacıyıq. Yəni sizi ilə izdivat eyləmək nəsil vaxtıdır. İzdivat eyləmək nəsil vaxtıdır. Qardaşımız soy eyləyir, gəlmişəm sevinmiş. Təkrarımız səhv tutursuz, olsun deyinmiş. İndiyəcəm belvizə çox yarımçılıq minmiş. Bu gecə polnu işbaqat eyləmək nəsil vaxtıdır. Bu gecə polnu işbaqat eyləmək nəsil vaxtıdır. Hər sənəs qoxmayıram sənin cadı falunla. Mən çıxa bilmərəm Rəşad sənin bu bin balunla. İşbaqat ata ata elə təpik qoyaram dalunla. Yəni burada akrabat eyləmək nəsil vaxtıdır. Yəni burada akrabat eyləmək nəsil vaxtıdır.
bilirsən indi çarə. Mən bunlara baxdım Rəşad, bu cür gəldim qərarə. İşverəndən ehtiyat eyləmək nəsil vaxtıdır. İşverəndən ehtiyat eyləmək nəsil vaxtıdır. Ay sən mənim bu sözlərimdən pərdiz nə inciyirsən? Nə olub işverən döyürsən, sən niyə göynəyirsən? Utanmırsan təmiz alama, sən işverən deyirsən. Öz ünvanda koordinat eyləmək nəsil vaxtıdır. Öz ünvanda koordinat eyləmək nəsil vaxtıdır. Xiridar alqışını görüb toyda gəlmişəm hala. Sən yerində otur, cinan başlayım istəhsala. Yenə də həmin təbim gəlib, ver qabağa, ver dala. Bunları da Arif Nizat eyləməyi nəsil vaxtıdır. Bunları da Arif Nizat eyləməyi nəsil vaxtıdır. Haa, kişi sənin xoşba qəlib, həmşə mənim meyxanam. Özüm bilirsən, necə şairəm, necə oğlanam. Sənin üçün nizah deyiləm, mən Əhmədli mehmanam. Mənə qavnon astufat eyləməyi nəsil vaxtıdır. Mənə də qavnon astufat eyləməyi nəsil vaxtıdır. Haa, pərviz də bura xoş gəlib, siz odun oduna yalnız. Yəqin siz də necə biz inandıq ona inandıq. Bir dənə qafiyə istərlər düz bir saat diyanız. Burda nökər kimdir, kimdir ağa baxan kimi bildim. Burda nökər kimdir, kimdir ağa baxan kimi bildim. Qalının qağına görəc qızışdıraq tədbiri. Mən dedikim meyxananın qəlbə yatır təsbiri. Bu çəhdin nə ağalıq eləyəcək Əhmədli şairi. Burda ağa kimdirsə çıldağa baxan kimi bildim. Burda ağa kimdirsə çıldağa baxan kimi bildim. Ay ay yaşasın kəhtləri başının həni maştağası. Sizdə də vardır yenə meyxanənin lağlağası. Sizdə də vardır yenə meyxanənin lağlağası. Sildağ başqa ağadır, mənsə bu sənətin ağası. Sən də mənə bir dənə körpə çağa baxan kimi bildin. Sən də mənə bir dənə körpə çağa baxan kimi. Əyriləri tay tutmuyun Rəşad qaqaş düzlərə. Mən deyirəm çıxmanı süz hələ ki vurun bizlərə. Ağa filan durub örgətmə sən dinən bizlərə. Ağa kimdir nökər kimdir gəl örgətmə bizlərə. Bura necə məkandır torpağa baxan kimi bilinir. Bura necə məkandır torpağa baxan kimi bilinir. Mən birindən sənətdə qalmaram dala. Dalalinin toyunu ələ özüm getirirəm hala. Bunlar nə güz göstərəcək aslana ya qartala. Biri ilandı o biri də qurbağa baxan kimi bilinir. Biri ilandı o biri də qurbağa baxan kimi bilinir. Ha sən hələ nöqtəni qoyma gözdə ki vergül olsun. Gərək şirin aslanın da işləri müşkül olsun. Bunlar gərək hələ mənim yanımda da yüngül olsun. Güya istədilər bunlar söz bağında gül olsun. Badımcan da olmayız, tağa baxan kimi bildim. Badımcan da olmayız, tağa baxan kimi bildim. Rəşad elə bilməkdən dəyişmədən kənardır. Kəlməmi təsdiq eyləyən ürəkdən xiridardır. Bu düz deyir, meyxananın badımcanları vardır. O mehman Əhmədli deyən sağa baxan kimi bildim. O mehman Əhmədli deyən sağa baxan kimi bildim. Ha, indi atsa da bu axırı gül kimi solcaq. Bir dənə söz desəm bunun gözü yaş ilə dolcaq. Elə Rəşaddan da əntiqə bir dənə dolması olcaq. Rəşaddan da əlala badımcan dolması olcaq. Bir nəfər yemeyecək yığıncağı baxan kimi bildim. Bir nəfər yemeyecək yığıncağı baxan kimi bildim. Badımcan söhbəti və özün dair olmuşsun. Görmədirlər Rəşadı qədər sözdə mahir olmuşsun. Ay mehmanın tələbəsi, sən nə cür şair olmuşsan? Şah əsərin acı bağırsağa baxan kimi bilin. Şah əsərin acı bağırsağa baxan kimi bilin. Hə, mən məzunam fərz edin, Rəşad Dağlı reylidir. Amma bilmirəm ki, onun kime tərəfə meylidir. Mənim şah əsərim aşı, o həmən qeyrət şeiridir. Bu millətdə əlində barmağa baxan kimi bilinir. Bu millətin əlində barmağa baxan kimi bilinir. Şah Nizami Gəncəvi və yaxud da Nəsimi. Sonra Rəşad Dağlıdır sözlə bunların qənimi. Heç o qeyrət şeirini sən yazmamışsan səmimi. Şeiri yazan mənəvi çılpağa baxan kimi bilinir. Şeiri yazan mənəvi çılpağa baxan kimi bilinir. Ay sənə sözün lan mənim bu ürəyimə bir dağ edib. Utanmayır danışmadıq can axırı lağ edib. Kişi o boyda şeiri yazıb durur ona lağ edib. Mənəvi çılpaq özüdür sağa baxan kimi bildim. Ölü kimi şeydir bu özü sağa baxan kimi bildim.